gəlirdim bir gün ərzində belə böyük, 4-5 list maraq işləyirdim. Yəni ki, axtarırdım. Problemi, təzləndirdim. Elə, indi o işlərdə dururdum, bəzi yox. Bir dəfə Səttər Bəhəlzadə rəhmətli gölün qırağında qalırdı. Mən kasıb komama təşrif buyurdu. Gəlirdə. Qonaqlıq nə olacaqdı? Bir kə çay, bir kə şey, peynir. Mən baxdım ki, maestro gəlir yanıma. Mən də pəncərəmdən gün düşür. Bu divanda onun gözünə çıxır. Mən götürdüm bir əfər idi. Yaxşıdır, ha? Qurdum orada qonaqladım. İçəri girən kimi bunu dedim, nə? Niyəsin sən? Dedim, yaxşıdır. Çürt görüm. Çürtdüm aşağı. Qoydum. Kim dedi sənə yaxşı görür? Saxla, sonra başa düşərsən. Onu dedim mən. Sən demə, o vaxtı, o yaşda mən bir cür dünyanı başa düşürdüm. Bir cür hisslər keçirirdim. Buna görə də heyli işləmişdim. Sonra mənə elə gəldi ki, bu yaxşı işdir. İndiyin özündə saat işlərimin hamısını yoxlasam, 2-3 dənə işləyəcək. İndiki baxımdan. Axı, olmaz. O illərdə mən akvarelin mənlisiyim. Öyrənirdim. Nəysə, sizə danışım. Təkcə bizdə deyildi, ha? Azərbaycanda deyildi akvarellər pis münasibət. Hətta Moskvada yaradılıq evində oldum mən. Yaradılıq evində çoxlu işlədim. Gözlə, mən akvareli bu boyda işləyirəm. Bu boyda yox. Bu boyda. Komissiya gəldi SSR rəssamlar ifadından. Bir qadın, 4 dənə də rəssam. Gəldilər, baxdılar, mən də işlərimi göstərdim. Nu, Azizov. Pani Ağaz, nə tərəfə Azizov? Kişilər dedi. Arvaq qayıtdı, ну, разве акварель такая должна быть? Акварель вот миниатюрная, камерная. Вот, dedim, мен де цаванам. Хеч бахмурам ағына болды. Нәсе, бұлар келіпілер, иш алмаға, филан шейлеме, біраз дымме. Dedim, почему? Ну, потому, говорит, вот, ну, мы же все знаем, что акварель, вот, ну, небольших размеров. Dedim, хорошо, моя рука, вот и вот. Видите, это не отходя, ни нога, ни вперед, слишком большой работа, когда работаешь, надо убегать, да, правильно? А потом, пока бежишь туда, уже у тебя, ты уже забываешь, что там. А это не отходя от кассы, пишу, да, вот, рука идет, все. Это мой оптимальный размер. Вот моя рука. Говорят, потому что ну, может быть, я же не камерный, не лирикой занимаюсь, а я хочу писать акварелью мощную, как Бетховена музыка, да? Тяжелая, чтобы ощутимая была. Yox, çıxdılar, getdilər, yazdılar ki, yaxşıdır, o şimdi işləyib, işləyib yaradığım əlində. Sonra mənə dedilər ki, bu erməlidir, arvad. Ey, parmağını düşəyəm, onda erməni, müsəlman söhbəti yoxdur. Niyə bu kişilər hamısını bəyəndi? Dödür, çingiz, çingiz, oldu, beni dedilər. Ama bu sataştı ki, ha, niye bu böyle büyük? Sen de mi zakup işini komisya, üzvüydü. İnşallah veriyorlar. Ben de burada dastan açmışım. Şimdi çok
gəlmişsiniz. Bu yəqin ki, birinci dəfədir. Belə geniş, mən akvarel haqqında sizə biraz məlumat verirəm və işləyəcəm ki, görəsizlər. Yaxşı olar, əlbəttə, akvarel haqqında danışsın o adam üçün akvarel ilə bizim ömür boyu məşğul olacaq. Akvarel ilə yatmışam, akvarel ilə durmuşam. O qədər işlər işləmişəm ki, İndi hal-hazırda mən göstərəcəm nəyə gəlib çıxmışım. O tələbəli illəri, öyrənməyindən, nətri, mortri, sonu. İndi məsələn, mən burdan iş işləyəcəm, bir dənə də cızıq eləməyəcəm əvvəldən. Niyə? Cızıq risonu eləyəndə, oca başlayışlar eləməyə onu. Amma mən elə birə başlayayım, kompozisiyanı başımda saxlayıram. Güzel işləyirsən. Sonra o çizgilər də özün göstərir də akvarel. Akvarel prozrasiya, şəffaf materialdır. Onu məsələn fantezin olubdu, Rusiyada klimaşın olubdu. Mən bunların hamısını öyrənmişəm. Elə bilməyin ki, elə o zaman toplanıb düşüncəm ortaya çizgilərim. Yox. Mən onlardan öyrənirdim. Amma öyrəndikdən sonra heç kəsən yoxdur öyrənmək. Yoxdur. Ya tək özə gedəsən. Ondan sonra başladım tək etmək. Bizdə də yaxşı güclü rəssamlar var idi. Kapası var. Məsələn, Salimov, Səhətlər, bir yerləşdirdik. Biz sərgidə akvarel sərgisi keçirirdik. O qədər güclü sərgi olurdu ki, bir-birimizdən rəqabət alırdı. Bir-birimizə göstərmək istəyirdi özümüzü. Çünki ətraf güclü adam sənətkarlarıdır. İndi mən istəyərdim ki, akvarel o qədər güclənsin, o qədər inkişaf eləsin, inkişaf eləyib, hələ olduğunu mənimsəyəsiniz gərək. Ondan sonra davam edəsin. Mən 20 ildir, mən fırsatı almadım akvareli. Niyə? Hiss edirəm, hiç ne yok. Mənə deyirlər, işte də sənkidir. Deyirəm, mən qorxuram akvareliyə yanaşmağa. Çünki akvareli müqəddəsdir. İncə materialdır. O, necə deyirlər, şehrin arxasında gizlənmək olmaz. İşin də arxasında gizlənmək olmaz. Nə düşünürsən, nə fikirləşirsən, pasportu uzadın, mənə göstərmək. İşə baxan kimi uzak bilmir. Adamın daxil aləmini. İndi akvarel də bir növ zənginləşdirir. Akvarel də mümkün deyil. İşləyəsən, sonra taşıq tökəsən, təzdən şeyləyəsən. Burada gərək hazır olsun. O qədər hazır. Hazırda nədir? Bax, mən hiss edirəm. Köylə deyəsən, mənim işə edirəm. Sıxardıram. Sonra yalandan gəldirəm belə. Amma bilirəm, mən kağıda bilirəm. Bir dəfə bir qadın yaralı verildi. Bir dəfə də Tacikistandan rəsam var. İki də oturub baxırdılar, mən akvarel işləyirəm. Əvvəldən akvarelimi oturdular. Mən işlədim, qadın bir cümlədir. Kaş məni sevəydin o ağ kağız kimi. Sözə bax. Mən dedim, yox, elə belə bir sevəkdir. Doğrudan, verir sonra nazı ilə oynayırsan. Hər bir balada keçdi, oy, bir tazı. Həyatda bir-bir var münasibətdə belə də gedər, belə də olur. Bir dəstə gülü alırdın, başına alaqdan. Kağızı alaqmaq olur. Amma burada alaqmaq olur. Nə var səndə, o da çıxatabı.